Uşaq, indi riyaziyyat fənindən sizi qısa sual edəcəm. Hazırsınız? Toplamanın komponentləri? Məhsul toplananı necə tapırıq? Məhsul nə deməkdir? Aferin sizə. Bəs çıxmanın komponentləri? Azalanı necə tapırıq? Süpersən. Bəs çıxılanı necə tapırıq uşaqlar? Süpers. İndi lövhəyə misallar yazmışam. Hər kəs marker götürsün. Hər kəs. Lövhədəki misalları həll edin. Aferin, süpersiz uşaqlar. Hüseyin, sən birinci misalı bizə izah eləyə bilərsən. Birinci misalı necə tapdın? Ən birinci misalı necə tapdın? Aferin, süpersiz sənə. Banu, sən ən sonuncu misalı bizə izah elə. Necə tapdın ən sonuncu misal? Süpersiz. Beş necə ədəddir Banu? Tək ədəddir, cüt ədəddir. Tək. Bəs Hüseyin, üç necə ədəddir? Tək yoxsa cüt? Tək. Süpersiz uşaqlar.